Zaman vardı həm xaricdə, həm də elə daxildə. Bəzi dırnaq arası ekspertlər Cənub Qaz dəhlizinə olduğu kimi Məşvərət Şurasının iclaslarına da dodaq büzürdülər. Bu adımların perspektivi olmayacaq kimi cəfəng fikirlər səsləndirirdilər. Yaxşı, nə oldu? Enerji mütəxəssisləri, səsiniz gəlmir. Artıq 9 iclas qeyd etdiyimiz kimi arxada qaldı və bugün tam əminliklə söyləyə bilərik ki, Cənub Qaz Dəhlizi Məşvərət Şurası çərçivəsində keçirilən iclaslar bu 9 il ərzində həm iştirakçıların sayı, həm də qaldırılan məsələlərin, verilən mesajların əhəmiyyəti, aktuallığı baxımından heç Davos Dünya İqtisadi Forumu, eləcə də Münhen Təhlükəsizlik Konferansı kimi önəmli platformalardan geri qalmır. Çünki biz həmin platformalarda olduğu kimi Bakı toplantısında da yalnız Cənub Qaz Dəhlizinin və ya bu dəhlizin reallaşmasında pay sahibi olan ölkələrin deyil, ümumilikdə dünyanın enerji diplomatiyasında diqqəti cəlb edən dəyişikliklərin, enerji problemlərinin ətraflı müzakirə edildiyinin və qlobal enerji təhlükəsizliyi üçün gələcək fəaliyyət istiqamətlərinin müəyyən olunduğunun şahidiyik. O zaman gəlin görək. Bugün dünya enerji bazarında, xüsusən son bir ildə nələr dəyişib və real vəziyyət necədir? Cənub Qaz Dəhlizi Məşvələt Şurasının 8-ci toplantısından sonra dünyada çox şey dəyişib. O toplantı bir il öncə burada keçirilmişdi. Dünya dəyişib, enerji təhlükəsizliyi məsələlərinin hər bir ölkə üçün əhəmiyyəti daha da artır və adətən görüşlərdə söylədiyimiz kimi, enerji təhlükəsizliyi həqiqətən milli təhlükəsizlik məsələsidir. Yeni marşrutların qurulması və yeni mənbələrin cəlb olunmasına gəldikdə, bütün bunlar bircə səylərimizlə edilmişdi. Və indi görünür, bu heç vaxt görünmədiyi kimi vacibdir. Prezident İlham Əliyev çıxışına heç də təsadüfən qlobal enerji təhlükəsizliyindən və son bir ildə beynəlxalq arenada yaşanan enerji böhranından başlamadı. Dövlət başçısı real vəziyyəti konkret faktlarla, nümunələrlə izah etdi və məhz həmin vəziyyətdən də çıxış edərək Cənub Qaz Dəhlizinin rolunu Azərbaycanın bugün ciddi enerji böhranı ilə üzləşmiş Avropa üçün nə kimi strateji önəm kəsb etdiyinin izahını verdi. Bəli, bugün dünyanın faktiki yarısını Bakıya toplayan da enerji bazarında yaşanan real durumdur. Kataklizmlərdir, qarşı durmalardır. Bugün hər kəs gözəl başa düşür ki, Rusiya-Ukrayna müharibəsindən sonra dağılmış əvvəlki geosiyasi konfigurasiyanı ən yaxşı halda, yaxın 40-50 il ərzində bərpa etmək mümkün olmayacaq. Hər kəs gözəl başa düşür ki, faktiki 3-cü dünya müharibəsi sayılan Rusiya-Ukrayna savaşı həll olunsa, tərəflər arasında sülh müqaviləsi bağlansa belə Avropanın qaz tələbatının 40%-ni ödəyən şimal qonşumuzda qərbin münasibətlərində çox ciddi çatlar yaranıb. Bu çat üst qatda birləşsə də alt qatda ömürlük qalacaq. Deməli, bütün istiqamətlərdə olduğu kimi planetin enerji xəritəsində də əsaslı korrektələrə ehtiyac var. Yeni enerji diplomatiyasına ehtiyac var. Yaxşı, bu diplomatiya və yaxud da bu korrektələr nəyi tələb edir? Yeni enerji mənbələrini. Və belə bir zamanda Qərb hansı ölkəni seçir? Azərbaycanı. Niyə? Birincisi, əlbəttə ki, Azərbaycanın enerji potensialına. İkincisi və enerji faktorundan da mühüm olan amil Azərbaycanın müstəqil siyasət yürütdüyünə, hər zaman verdiyi vədə dediyi sözə daim sadiq qaldığına. Üçüncüsü isə Azərbaycanın yerləşdiyi coğrafi mövqeyinə görə. Amma bütün bu istiqamətlər, keyfiyyətlər mühüm önəm kəsb etsə də, burada heç də az əhəmiyyət daşımayan dördüncü faktor da var. O nədir? O, Azərbaycanın heç zaman bəzi üzdəniraq dövlətlər kimi dilənçi diplomatiyası nümayiş etdirməməsidir. Yəni, bizim üçün pul ver iş görüm prinsipi yoxdur. Əlbəttə, hər bir ölkə kimi biz də xarici investisiyalara açıq. İstəyirsən, buyur gəl, investisiya qoy, sən də qazan, Azərbaycan da qazansın.
Amma xarici investisiya olmasa bu iş görülməyəcək deyə bir şey yoxdur. Əgər bu Azərbaycana, Azərbaycan xalqına, Azərbaycan dövlətinə lazımdırsa, həmin iş mütləq şəkildə görüləcək və görülür də. İldən sonra işğaldan azad olunan Qarabağda yenidən qurma, əsaslı tikinti, bərpa işlərini kim görür? Xarici investorlar? Xeyr, özümüz. Kimdənsə bir qəpik belə almadan öz gücümüzlə görürük. 44 günlük vətən müharibəsində Qarabağı öz gücümüzlə azad etdiyimiz kimi bugün də öz gücümüzlə azad Qarabağımızı yenidən faktiki sıfırdan qururuq. Yeni bir Qarabağ yaradırıq. Hoş geldiniz.